Ben öləndə yavaşça bəziləri dedilər ki, başlaşı qoymağa, işə zəhmə. Dedim, xeyr, bizim kətdə, mən doğulduğum kətdə böyük bir Qasım Uçanqaya deyilir. Dağ var. Dedim, oradan gedin, yavaşça oradan bir dənə təpik vurun, öləndən sonra. Aşırın məni, istəmirəm dedim. Qarğalar yesin. Mən bunu çoxdan deyim. Yiyəcək, yiyəcək, biz orqanları, naməlum kişi meyid üzərində ekspertiz aparsın. Dəlisən, gül kimi bastırsınlar, canı çıxarsın daha. Cavadın bir əziyyətə versin, sənin bağın başına qaldırdığı qədər əziyyət çəkərlər. Elə adamlar bastırırlar, yazıqlar, keçək keçək. Ay Peyman ağam, elə adamlar bastırırlar ki, bağışlamaya, düzgün. Mən sizə bir sözü qaldırdılar, o dürüləcək. Qoy bir dəqiqə deyim. O bir dəqiqə sizə danışmışdım, kişinin başına Gürcistanda suyu tökdəlik, kişi dirildi. Anar mənim də dirinəcək. Başına suyu tökən kimi durub oturacaq. Onu da bastırmaq lazımdır, mütləq. Bu sən də eləmək lazımdır. Onu da elə qaldırmaq lazımdır. O dəqiqə beton qurmaq lazımdır ki, İndən vəsiyyət eləmişəm ki, mən öləndə həmin dəqiqə bastırmasınlar. Çünki mən bilirəm ki, ola bilsin bir 7-8 saatdan sonra ayıra biləm. Çünki mənim həyatım elə oldu ki, bəzi inanmırlar, deyə ana vəziroğlu göp edir də. Göp dövdəyə kişinin bir bağışlama hulqum deyirlər də, bu olmalıdır. Niyə? O vaxt baş 9-cu sinifdə gəldim, gəlib 61 yaşında açıqladım. Amma bunlar, niyə görə, bax, bu yaxdı söhbət düşdüyə, kişi, qadın söhbəti. Kişi hər sirri, görmüşsünüz bağışlayan məni ki, qadın ürəkdən ölüsünü patlayıb. Heç var. Amma kişilər ölürlər. Niyə? Çünki kişilər niyə ölürlər? Sirrini kişilər deyə bilmirlər. Qadınlar hamısı şəhəri bəzlər kərədir kişilər. Bunu gözləmək lazımdır, həmişə gözləmək lazımdır. Söhbət ondan gedir. Bizim üçün o haqq ola bilməz. Sən mənə soruşdu, necə ölürlər ürəkdən? Belə ölürlər ki. Kim? Qadınlar ürək xəstəliyindən çox ölürlər, anam. Əş, harada ölürlər, sən deyəndə. Siz görmüşsünüz, biz görürük. Hindistan filmində ölən kimi də, o həmişə bu söz deyəm, toz üçün də çiçəklər nəsə görür, bir dənə çiçək bitirir orada, giyə falan şey. Bu insanları oynatmaq üçün, növədir. Qadınlar ola bilər, 10 nəfərdən biri patlaya bilər. O da ki, daha kişi ilə yaşamırıq. Neysə, bir şey deyəcəm. Nifrət mənim kimi qadını sevən, nəinki sən, sənin bütün tanıdığa mənim qədər qadını sevə bilməz. Doğrudan. Heç var. Adam sevgidən yaranır, bəzən o deyir pişirbalası işlədiyindən yer, adam sevgidən yer. Amma, nəbirin, belə görünür, ətrafdan belə görünür ki, siz qadınlara nifrət edirsiniz. Siz elə deyir. Hə? Yox. Heç vaxt olmaz. O insanda qadına qarşı o qədər aşırı dərəcədə istəyə var, o deyir pişirbalasını işlədiyindən yer. Yaxşı. Valla. Həddindən artıq özə ki, o gözəlliyə qiymət vermək. O heç də, o heç. O heç, o başqa məsələ. Siz də hiss eləməzsiniz, sizdə kişilərə xas olan şeylər var da. Amma məsələn, İraqda o vaxt anan sizi qadın doxsaydı, hiss eləyəsiniz ki, ana Vəziroğlu centilmen kişidir. Onu bilərdir. Nə yaxşı ki, yaxşı ki, elə kişidir. Yaxşı ki, doğumdur. Demək...